Xəbərçiyə baxırsınız. Azərbaycana son illər gələn miqrantların sayı artıb. Bu açıqlamanı Dövlət Miqrasiya Xidmətinin rəisi Firudin Nəbiyev 2014-cü ilin yekunlarına həsr olan müşavirədə deyib, əcnəbilər üçün cəlb edici ölkəyə çevrilən Azərbaycana 2014-cü ildə 2 milyondan çox əcnəbi və vətəndaşlığı olmayan şəxs keçib. Onlardan yalnız 3306 nəfərin ölkədə yaşaması leqallaşdırılıb. 27689 nəfərin isə ölkə ərazisini tərk etməsi barədə qərar qəbul olunub, 6431 nəfər isə inzibati qaydada ölkə ərazisindən çıxarılıb.